Kompression corabları geyinmədən öncə nələrə diqqət etmək lazımdır? Kompression corablar damar sağlamlığı üçün effektiv dəstək vasitəsidir. Lakin bunları geyinmədən öncə mütləq ilk növbədə həkimə müraciət edib düzgün corabı seçmək vacibdir. Kompression corabları məsləhətdir ki, səhər saatlarından geyinib gün ərzində ayaqda olsun. Əgər müayinə zamanı ayaqda şişkinlik, yorğunluq, ağrı, ağırlıq hissi varsa, varikoz genişlənmiş damarlar varsa, kompression corabları geyinmək məsləhətdir. Kompression corab seçmək üçün mütləq mütəxəssisə müraciət etmək lazımdır. Belə ki, kompression corablarda sıxlıq fərqli olur. Burada eyni zamanda kompression corabların ölçüsünə də diqqət yetirmək lazımdır. Hər kəs üçün kompression corabın sıxlığı və ölçüsü individual olaraq seçilməlidir. Bundan başqa, ayağında açıq yaralar, dəri xəstəlikləri olanlara kompression corablar tövsiyə edilmir. Həmçinin oynaq xəstəlikləri olan şəxslərə kompression corab əks göstəriş ola bilər. Kompression corablar sadəcə geyinmək üçün deyil, düzgün istifadəsi vacibdir. Bu baxımdan kompression corab seçərkən mütəxəssisə müraciət edin.